Sentyabrın 18-də Ermənistana səfəri çərçivəsində Amerika Birləşmiş Ştatlarının Nümayəndələr Palatasının spikeri Nancy Pelosi tərəfindən verilən və bölgədəki vəziyyəti təhrif edən açıqlama ciddi təəssüf doğurur. Nancy Pelosi tərəfindən Azərbaycana qarşı irəli sürülən əsassız və ədalətsiz ittihamlar qəbul edilməzdir. Azərbaycan Xarici İşlər Nazirliyindən verilən məlumata görə, bu ilin sentyabrın 12-dən 13-ünə keçən gecə delimitasiya olunmayan şərti sərhəddə baş verən insident Ermənistanın Azərbaycana qarşı törətdiyi genişmiqyaslı hərbi təxribat idi. Azərbaycan Silahlı Qüvvələri tərəfindən bu təxribatın qarşısı alınıb və ölkəmizin suverenliyi və ərazi bütövlüyünün qorunması təmin edilib. Hal-hazırda ateşkəs rejimi təmin olunur və vəziyyətin gərginləşməsinin qarşısı alınıb. Bölgədə vəziyyətin bu şəkildə gərginləşdirilməsi və geniş miqyaslı təxribatın törədilməsinə görə bütün məsuliyyət Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərinə düşür. Ümumiyyətlə, Pelosi erməniperest siyasətçi kimi tanınır və onun nümayəndə heyətinin tərkibində Kongresin məhz erməniperest üzvlərinin olması bunu bilavasitə nümayiş etdirir. Qarşıdan Amerika Birləşmiş Ştatlarında Kongresə orta müddətli seçkilər dövrü gəldiyini nəzərə alaraq, görünür, Nancy Pelosi bu səfərdən öz daxili siyasi gündəliyi və Amerika Birləşmiş Ştatlarındakı erməni lobbi dairələrinin dəstəyini qazanmaq üçün istifadə edir. ABŞ-ın daxili siyasi gündəliyində olan siyasi intriqalar və lobbi maraqlarının Ermənistan üzərindən Cənubi Qafqaz regionuna daşınması qəbul edilməzdir. Təəssüflə vurğulayırıq ki, ədalətdən danışan Nancy Pelosi Azərbaycana qarşı Ermənistanın təcavüz siyasəti, ərazilərinin 30 ilə yaxın davam edən işğalı, 100 minlərlə azərbaycanlının etnik təmizlənməsi və Ermənistanın məsuliyyət daşıdığı digər bu kimi ağır cinayətlərlə bağlı bugünədək məqsədli şəkildə heç bir mövqe nümayiş etdirməyib. Qurumdan bildirilib ki, Nancy Pelosi'nin Ermənistanda söylədikləri erməni təbliğatı əsasında verilmiş açıqlama kimi dəyərləndirilməlidir. Bu, Ermənistanla Azərbaycan arasında hal-hazırda münasibətlərin normallaşması istiqamətində atılan səylərə ciddi zərbədir. Bu kimi bir tərəfli addımlar və verilən əsassız açıqlamalar regionda kövrək sülhün gücləndirilməsinə deyil, əksinə gərginliyin artmasına xidmət edir.